Özünə inan niyə bu qədər vacibdir? Çünki o sizə cəsarət, özünə hörmət və təşəbbüskarlıq bəxş edir. Özünüzə inandıqda riskə getməkdən və yeni şeylər sınamaqdan qorxmazsınız. Özünə inam xoşbəxt və uğurlu bir həyat üçün vacibdir və bir çox insanın digər insanlarda gördüyü zaman təqdir etdiyi bir xüsusiyyətdir. Özünüzə inandıqda insanların sizin haqqınızda düşündüklərinin və söylədiklərinin heç bir əhəmiyyəti olmur. Bu da daha dinç bir həyat üçün şərait yaradır. Bir çox insan bu xüsusiyyətə uşaqlıqdan sahib olur. Ancaq siz bu xüsusiyyəti həmişə şüurlu şəkildə formalaşdıra bilərsiniz. Həyatınızda baş verən bəzi hadisələr onu itirməyinizə səbəb olsa da, düşüncə tərzini və həyat haqqında baxışlarınızı dəyişərək özünə inamı yenidən qaytara bilərsiniz. Özünə inamı, yəni başqa sözlə desək, iradəni necə yaratmaq olar? Bunun üçün bu videoda sizlərə bəzi ipuclarını və öz həyatımda tətbiq etdiyim bir üsulu sizlərlə paylaşacağım. İradəni gücləndirməyin yollarından bəhs etməmişdən əvvəl zəif iradəni tanıyaq. Sonra da onu gücləndirmənin yollarına nəzər salaq. Zəif iradənin göstəricilərindən biri həmişə işlərini təxirə salmaqdır. Belə insanlar həmişə deyərlər ki, şənbə filan işə başlayacağım. Ancaq bunun hansı şənbə olacağı bir müəmmadır. Zəif iradənin başqa göstəricilərindən biri də odur ki, yerində qərar qəbul edə bilmir. Həmişə qərarını nifrətə bənzər bir hissə bəyan edir. Bir işi görüb görməkdəki nəzəri 50-nin 50-yədir. Qərar qəbul etməzdən əvvəl başqalarına nəzər salar. Əgər onun qərarı ilə razı olanların sayı müxaliflərin sayından çox olarsa, həmin işi görəcəkdir. Əksinə olarsa, işini yerinə yetirməz. Başqa bir göstərici isə zəif iradəli insanın daima başqalarının təsiri altında düşməsidir. Özləri bir qərar çıxara bilmirlər. Zəif iradənin digər göstəricilərindən biri də həmin insanların hövsələsiz olmasıdır. Məsələn, bir işə başlamaq istəyəndə həmin iş bir qədər qarışıq olarsa səbr etməz, həmin işin qarışıqlığını həll etməyə səbri çatmaz, tez bir zamanda əsəbi olar, ola bilsin ki, həmin işi həmişəlik tərk etsin. Bu nişanələr həmişə bir insanda cəmlənməyə bilər. Bu göstəricilərdən ikisi bir insanda olarsa, deməli həmin insanın iradəsi çox zəifdir. İndi isə keçək iradəmizi gücləndirmənin yollarına. Negativ düşüncələrə fikir verməyin, pozitiv münasibət formalaşdırın. Mənfi hadisələrə yönəlmək və hər şeyin ən pisini düşünmək əvəzinə müsbət şeylərə fokuslanın və müsbət nəticələr gözləyin. Özümüzə inam yaratmağın yollarından biri də müvəffəqiyyət qazanmayan insanların tövsiyələrinə qulaq asmamaqdır. Nəsihət almaq üçün dəfələrlə dostumun və ya qonşumun yanına getmişdim. Halbuki onun vəziyyəti məndən də pis idi. İradəsi zəif insanlar elə insanların sorağına gedərlər ki, onların yanında rahatlıq tapırlar. Ancaq bu insanlar onların məsələsini həll edən insanlar deyil. Ən yaxşı yol müəllimə, alimə və s. bilikli insanlara müraciət etməkdir. Ya da elə insanlardan nümunə götürmək lazımdır ki, həyatda həqiqi müvəffəqiyyət qazanıblar. Beləcə, zehni vərdişlərinizi dəyişdirə və pozitiv münasibət formalaşdıra bilərsiniz. Zehninizdən və lüğətinizdən bütün mənfi sözləri çıxarmağa çalışırsınızsa, söhbət zamanı onlardan istifadə etməmək buna kömək edəcək. Kiçik və sadə hədəflər təyin edin. Çata biləcəyiniz kiçik, sadə hədəflər təyin edin və onlara çatmaq üçün hərəkətə keçin. Bu inamınızı artıracaq, iradəni gücləndirməyin başqa yollarından biri də işləri hissələrə bölməkdir. Şkafınızı təmizləmək və nizamlamaq, üzməyi öyrənməyə başlamaq və yaxud bir günlük tətil etmək və əylənmək kimi həqiqətən kiçik hədəflərdən söhbət gedir. Yəni, həmin proqramı qurmaq. Əgər bu işi hissələrə bölmək mümkün deyilsə, müvəffəqiyyətə çatmağımız bizim üçün şübhəli qalır və bizi yorur. İşi hissələrə bölməkdə mühüm nöqtə odur ki, azdan başlamaq lazımdır. Yəni, yüngül hesab etdiyimiz işdən başlamaq lazımdır. Yavaş-yavaş artırarıq. Məsələn, kimsə idmana başlamaq istəsə, əvvəllər yarım saat idman etməlidir. Birdən-birə 3 saat idman etmək olmaz, çünki bu onun üçün ağır olar. Məsələn, bir insanın 25 kg əlavə çəkisi var. Əgər hər gün fikirləşsə ki, bu 25 kg-dan azad olmalıdır, iradəsi zəifləyəcək. Məsələn, bu cür fikirləşə bilər ki, bu ay 4-5 kg arıqlaya bilərəm. Çalışın görəcəyiniz işlərə aid proqram tərtib edin. Sonra isə bitirdiyiniz işin qarşısına plus işarəsi qoyun. Pluslar çoxaldıqca iradəniz də artmış olacaq. Edə bilmədikləriniz və bacarmadıqlarınıza deyil, bacardıqlarınıza və uğurlarınıza fokuslanın. Zehninizi niyə uğursuzluq ssenariləri ilə doldurursunuz? Uğursuzluq haqqında düşünməyə davam etsəniz, onu cəzb edəcəksiniz. Bu isə özünüzə inamınızı itirməyə səbəb olacaq. Uğurlarınızın siyahısını hazırlayın və tez-tez bu siyahıya nəzər salın. Əksər hallarda müvəffəqiyyətsizliklər yaşasanız belə, mütləq bu siyahıya yaza biləcəyiniz bir neçə uğurlar da var. Bunların böyük uğurlar olması vacib deyil. Məktəbdə və ya universitetdə yüksək nəticələr qazanmaq, işdə vəzifənizin yüksəlməsi, qonşularınız, həyat yoldaşınız və uşaqlarınızla yaxşı münasibətdə olmaq, sürücülük vəsiqəsi almaq və yaxud üzməyi öyrənmək kimi olduqca sadə şeylər ola bilər.
Demək olar ki, hər gün açıq havada yerimək də bir uğurdur. Bunları düşünmək həyatınızda təkcə uğursuzluqların deyil, uğurlu təcrübələrin də olduğunu anlamağınıza səbəb olacaq. Bu isə özünüz və həyatınız haqqında daha yaxşı düşünməyinizə kömək edəcək və özünə inamı artıracaq. Bacarıq və qabiliyyətləriniz haqqında düşünün. Hər gün bacarıq və qabiliyyətləriniz haqqında düşünmək üçün vaxt ayırın və onları inkişaf və istifadə etməyin yollarını tapmağa çalışın. Heç bir qabiliyyət və bacarığınız olmadığını söyləməyin. Hər kəsin ən azı bir qabiliyyəti var. Sizə onları tapmaq qalır. Öz-özünüzlə motivasiya xarakterli söhbətlər aparın. Zehninizdə gəzişən mənfi fikirləri aradan qaldırın. Güclü olun və özünüz və həyatınız haqqında zehninizdə yarana biləcək mənfi düşüncələrə icazə verməyin. Zehninizdə nə baş verdiyini anlamalı, negativ daxili nitqlərə şərait yaratmamalısınız. Bundan əvvəlki videomu izləsəniz, əvvəllər necə tənbəl və iradəsiz bir insan olduğumu görərsiniz. Ağır stres keçirdiyim bir vaxtda bir psixologa müraciət etdim. O da mənə qaranlığın çöktüyü vaxt tək halda, gözdən uzaq, mümkünsə qaranlıq bir yerdə bir lampanın altında oturub, öz düşüncələrimi mənə göndərdiyi musiqini dinləyərək dəftərə yazmağım kimi bir tapşırıq verdi. Buradakı musiqi terapiya rolunu oynayır və mənə çox yaxşı təsir edir. Hətta videolar üçün mətn hazırladığıda belə bu musiqini dinləyirəm. Həmin musiqiyə videonun altındakı keçid vasitəsilə daxil ola bilərsiniz. O yer elə bir yer olmalı idi ki, özüm ilə söhbət edim və diqqətimi yayındıracaq bir şey olmasın. Bir neçə dəfə bu tapşırığı yerinə yetirdikdən sonra bu tapşırığı təkmilləşdirib yeni bir ideyaya çevirdim. Əgər ağlıma hər hansı bir işə başlamaq düşüncəsi gəlirsə, gözdən uzaq bir yerə gedib bir saata yaxın o musiqini qulaqcıqla dinləyərək bütün düşüncələrimi dəftərə yazıram, analiz edirəm və qərar çıxarıram. Əgər o işə başlamağımın mənə xeyri olacaqsa, kiçik tapşırıqlarla fəaliyyətə başlayıram. Əks təqdirdə o düşüncəni unuduram, təsirli olacağına inandığım üçün sizə də bu üsulu tövsiyə edirəm. Beləliklə, həyatda müvəffəqiyyət qazanmaq üçün iradəmiz və qərar çıxarmaq qüdrətimiz güclü olmalıdır. Başqalarından asılı olmalı deyilik, ona görə də iradəmizi gücləndirməliyik. Zehninizdəki negativ məzmunlu filmi dəyişdirin və özünüzü həqiqətən olmaq istədiyiniz yerdə arzuladığınız həyatı yaşayarkən təsəvvür edin. Müsbət düşüncələrlə hərəkət etsəniz, uğur qazanacaqsınız. Hamınıza uğurlu bir həyat diləyirəm. Daha bir maraqlı və faydalı videonun sonuna gəldik. Videonu bəyəndinizsə və bu tip daha çox video hazırlamağımı istəyirsinizsə, kanala abunə ola bilərsiniz. Bildirişləri aktiv edin ki, hər dəfə video paylaşdıqda sizlərə bildiriş gəlsin. Əks halda bildiriş gəlməyəcək. Videoda sizə hər hansı faydalı məlumatı verdimsə, videonu bəyənib dostlarınızla paylaşaraq videonu qiymətləndirdiyinizi göstərə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.